çox şey bilmirsən oğlum. Mən sizdən ötürü çox darıxırdım. Amma çarəsiz idim. Çox-çox uzaqlardaydım. Əlim sizə çatmırdı. Bağışla oğlum, sənə layiq ata ola bilmədim. Anan səni böyütdü, amma kişi kimi böyütdü. Öz gücü ilə ayaq üstə dayandı. Allah bilir, bu yolda nə qədər haqsızlıqlarla üzləşdi yazıq. Bağışda oğul, gələcəkdə sən də ailə sahib olasın, ailənin qədrini bil, qiymətini bil oğul.